Zanlı verilişimiz devam edir. Telefonlarımız açık oyruq. Yəqin ki, birazdan ekranlarda görərsiniz və biz bu akşamki mövzularla bağlı mən kifayət qədər sanıram danışdım, dedim. Söz sizdədir. Əgər sualınız varsa və bugünkü mövzu ilə bağlı hər hansı əlavələriniz varsa məmnun olarıq sizdən eşitməkdən. Mən xatırladım ki, Rəsul Xətibinin traktora sərmürəbbi seçilməsi, yəni bugün haqqında danışdığımız söhbətləri mən deyirəm, eyni zamanda Urmiyadakı olaylar, güya ki, kürdlər hər hansı bir miting düzənləmək istəyir Urmi Gölü ilə bağlı, Suriyədə İranın müdaxiləsi, o sərtibin, yəni həlak olması, iqtisadi fəsad ki, məmləkəti bürüyüb, yəni bu vaxta kifayət qədər hər kəs eləyə bilər söhbət eləyə İrandakı fəsad iqtisadı haqqında və həmçinin Xamenei'nin biraz bundan öncə yəni dinlədiyiniz söhbəti barədə Məhəmməd Xatəminin hecabla bağlı olan söhbəti idi. Hecabla bağlı biz sizə iki video təqdim elədik. Bir hecabsız qadın xiyabanda küçədə rahat gəzib dolaşırdı və eyni zamanda bir xanım da vəhşicəsinə məmurlar tərəfindən sürdülərək aparılırdı. Ümumilikdə İranın vəziyyəti, İranın durumu, İranda vəziyyət durumu necədir? Eləyə bilərsiniz. Siz stüdyomuza zəng açasınız, telefon eləyəsiniz və məmnuniyyətlə mən telefonları qəbul edib sizdən eşitmək istərdim. Siz içəridə daha çox məsələlərdən agahsınız, məsələləri bilirsiniz. Avropada olan, Amerikada olan, Kanadada olan həmvətənlərimiz də eləyə bilər, qoşula bilər yəni bu söhbətlərə. Biz onların da zaman-zaman yəni fikirlərindən bəhrələnirik, istifadə edirik. Çünki bu məsələlər bir insanın, bir adamın mövzusudur. Burada bir çox fikirlər üst-üstə düşməlidir. Bir çox insanlar fikir söyləməlidir. Hədəf, məqsəd millətimizi yəni bilgiləndirmək. Buyurun, Sofyandan ilk telefonumuzu qəbul edək. Eşidirik siz, alo. Hər vaxtın xeyr olsun, Cavad bəy. Xoş gördük siz, buyurun. Sizlərlə günəsibini dolandıran hamısına mən can sağlığı arzuyorum. O vali bəyə də can sağlığı arzuyorum. Mən deyil ki, elə axırında yetişmişim söhbətlərinin axırında bir o səhnə ki görülmüşdü, o qadınları, o xahranı Zeynəb sürütdürdülər o üzvizə. O vali bəyə geçən günlərdə, geçən verilişlərdə bir dənə mətləb buyurdu şeytanın istifasını, mordum orada ki, istifasını tələb eləmişdi ki, Allahdan budur filan. Axırda ki, nəticə bu olundu ki, dedi ki, bunlar hər nə iş görürlər, yıxımda şeytanın o zaman məsləhət bilibdi. Şeytan belə eləyibdi. İstədim bunu deyən ki, bax, deyir, indi bunlar hər nə işi ki, bu məlumətdə bu bir şərəflər, bu bir şəxsiyyət, bir liyaqətlər, bu mallalar, bu müzəxrəflər ki, görürlər, hamısını yıxırlar belə İmam Zaman məsləhət bilibdir. İmam Zaman bu işi belə bilir ki, bəli, qarına. Ola nə İmam Zamanı bilibdir, nə Peyğəmbərdə, hansı İslamda, hansı Yahudiyyətdə, hansı Məsihiyyətdə belə qanun var ki, xalqın əyalını, arvadını, xiyabanını atırsan, başı atıq, qısa atıq, sürük deyəsən, gəlsən, bu ilə dört dənə boynu yoxun, eşşəyin yanını salasın, aparasın, təzabı edəsən. Bu əvvəl zadən Allah şahidi qəziyyədir, biz hədə vətə, bu cümə varitləri görürüz. Yəni, siz bunları təxş eləməsən, siz bunları görsətməsən, siz bu millətə aitməsən, bu məvaritləri siz təxş eləməsən, həqiqətən Azərbaycanda kolliyyə heç kəs bilməz bu məvaritləri, bunlar bir şəxsiyyətdirlər. Bir məlməkətin ki, sahabı İmam Zamanı bunlar, xalqın uşaqlarına təcavüz elə deyirlər ki, İmam Zaman məsləhət bilibdir. İmam Zaman belə bilir. İmam Zaman İslam belə deyir, Peyğəmbər deyibdir. Ola nə Peyğəmbər deyib, nə İmam Zamanı deyibdir. Buranın İmam Zamanı da, Allah'a da, dini də, məsləhəbi də, hamısı bu bir şərəf Xamenei'dir. Allah bunun dədə və dədəsini lənət eləsin. Xumeyninin qəbri otla dolayıdır ki, bu bir şərəfləri gətdi bu camiəyə, üzə elədi bu millətə. Bunların hamısı bir şərəfdirlər, hamısı bir şərəf. Ondan artıq zatlar vardır. Azərbaycanda millətdə. O nə mənədir? Elə təcavüzə var. Zindənlədə qalın, abur. Əsəl, abbaqəndən olun məsələlər biz görürlər. Mən xaricim odur ki, günah televiziyasını dolandıranlarla, milli parlamızdan bu məvaritləri çox tər təxş eləyən. Vəziyyətdə biz burada 10 nəfər oturmuşuq, baxırıq əslən, hamad az qalı binlən çıxarırlar, adan əstəxvurlar. Mən əslən, vəqəl narahatçılığından ayrıq. Çox təşəkkür, bəli, aydındır. Sağ olasınız. Mən təşəkkür eləyirəm sizə, çox sağ olun. Sağ olun, zəng elədi, təşəkkürlər. Cəllabaddan buyurun, alo.
Cəllabad, Azərbaycan. Buyurun, Cəllabaddan kəsildi. Təbrizdən buyurun, alo. Alo. Buyurun, bəli, xoş gördük sizi. Alo, salam Cəvət Bey. Salam bizdən. Sağ olun, təşəkkür, buyurun. Sağ olasın. Rahat eyle, sözlerin hamısına qalırıram, sənin sözlerin hamısı vaqiyyətdir. Bunlar ki, alo, eşidirsən. Eşidirəm, bəli, bəli, səhsiz yayılır, buyurun. Elə sənin sözlərin hamısına qatılıram, sənin sözlərin vaqiyyətdir. Bunlar ki, o əhsi ki görsətdi, bunlar ki, onlar tuturlar, cəmatı, qızlar tuturlar, bunlar özlərinin istifadəsindən ötür tuturlar. Mənə deyilə, qoysa da o Xamini kimin elə, o Xatəmi kimin orada danışsa, mən deyilə, hər söz deyə bilirlər, başarıram deməyə. Yaxşı, indi bizim deyilə, 40 ildir bu Azərbaycandan ötür rəhmiz əsir. Fəqət canımız, malımızı qoruşuq bu yolda. Bugün əli rastda çağızında da dar ağzı qurasalar, da tribun qoyalar, deyələr gəlin söz dediyin, oradan gecəsib dar ağzını. Təbizdə 195 cavanlar hamısı keçir sözünü deyər, hamısı da keçir dar ağzında ölərlər. Siz hamısı, haqiqətdə Azərbaycan, siz ki deyirsiniz, məsələn, orada 30 daha cavanları peşbir yaxına keçmiş, bizi məsələn tutanda demirlər ki, bu Azərbaycanın ötü tutulur. Bizi tutanda deyirlər ki, 2 kilo məsələn tirik qoyurlar üstümüzə, pərvəndəmiz üstünə, yox, məsələn, ay, heroin qoyurlar, deyirlər, bu heroin yatası deyir. Baxalım ki, mən heroini görməmişəm. Aparlar ki, o yolda eydəm edirlər, ona görə biz yaxını yeri yanmıyor. Yoxsa vaqiyyətdə biz heç birimiz daliyə çəkilməmişik. Biz vaqiyyətdə daliyə çəkilməmişik. Bunu bizim elə dəliqanlılarımız var ki, ürəqanlı oğlunlarımız var ki, hamısı razıdır ölsünlər Azərbaycanlı. Bunlar nəminə deyirlər, desinlər. Biz nə qorxuruq, nə eləyirik. İntihası bizə at qoyurlar, bizi öldürürlər, biz ona görə yaxına ki, sələ deyirik qoyacaq, nə oluruz? Aydındır. Mən buradan... Çox təşəkkür edirəm, zəng elədiniz. Çox sağ olasınız. Buyurun, sağ olun. Tehrandan buyurun, alo. Tehran, alo. Tehrana buyurun, mən eşidirəm sizi, alo. Tehrana səs gəlmir, əgər Meşkindən buyurun. Səs gəlirsə, Meşkindən buyurun, alo. Meşkin, alo. Meşkindən buyurun, alo. O zaman, bəli, qumdan olan telefonda kəsildi. Bəlkə, yəni, telefonlarda da problem ola bilər. Buyurun, təkrar, yəni, məmnuniyyətlə biz sizi qəbul edərik. Olur, telefonlu xətlərdə bəzən problem yarana bilir. Mən o deyilənlərin hamısına qatılıram o cümlədən. Ən böyük, yəni, dəhşətli bir hadisə ki oldu. Təbrizdə şəhərdari o betonları ki, gətirib mağazaların qabağına qoyub, rüşvət üçün bəhanə ilə ki, güya bunlar nəyisə ödəməyib, gətirib betonları və o beton açdı orada bir qız orada vəfat etdi. Atası əyəqləri qırıldı, ayrı yaralananlar oldu və şəhərdarı hətta üzr də istəmədi və hətta hazır olmadı olaran diyələrini də ödəyə bilə. Yəni, bunlar, baxın görün məmləkətdə nələr baş verir. Mən keçən də bəyəqləri dedim, Tunisdə bir dənə satıcı dəstifruş özünü yandırdı, Tunis dövlətini dəyişdilər. Yəni, böyük bir inqilab oldu. O bölgə Təbrizdə o cür, yəni özbaşına, şəhərdarının özbaşınalığından, beton açdı bir dənə orada qız, bəlli döyürdü, bəlkə də onun gələcəyi çox. Hər nədir, yəni bir böyük bir insan da ola bilərdi, danışmən da ola bilərdi, hər nə. Amma təsəvvür eləyin ki, hətta üzr də istəmədi və bəlkə də biraz da elə günahkar çıxartdı, amma nəfərin orada cıngırı çıxmadı. Bunlar problemdir, bunların haqqında biz gərək gələcək verilişlərdə daha da çox yer verək, danışaq. Xosro şəhərdən buyurun, alo. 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 Buyurun, bəli. Səhsiz var, buyurun. Xoş gördük. Xoş şəhərdən buyurmuşam, Əhməd bəy. Xoş gördük, bəli. Buyurun, danışın. Eşidirəm mən sizi, buyurun. Kəbə Əhməd, yaxşısınız. Sağ olasın, təşəkkürlər. Alo. Buyurun, sizin səhsiz yayılır, buyurun. Əgər sözünüz varsa, buyurun. Əhməd bəy, bunlar Əhməd bəy. Buyurun, bəli. Bunlar bu tüylər bölgəyilə. Başla, alhamdallahdır. Buradan görürsən... Buyurun, danışın, buyurun. Buradan görürsən üç apar şeyə, Tehran'a. Görürsən oradan buraya məsələn yarı tərk edir. Buranın çoxu sinahların bu türlərdədir. Aha.
Çox təşəkkür, çox sağ olun, zəng elədiniz. Məlikandan buyurun, alo. Maçudur deyəsən. Əli. Buyurun, bəli. Məlikandır. Buyurun, bəli, xoş gördük sizi, buyurun. Çox təşəkkürlər, buyurun. Sağ olasın, təşəkkür edirəm, buyurun. Bəli, sizin səssiz yayılır. Buyurun, sözlü deyin. Eğer sözlü varsa, ben sizi eşidirəm. Buyurun. Səssiz var, buyurun. Necə? Mən bilmirəm, sizi yani anlaya bilmirəm, nədən söhbət gedir, nə deyirsiniz, nəyi nəcür eləyək, bilmirəm. Hər halda, sağ olun, zəng elədiniz. Zəng eləyəndə bir fikir söyləyin. Yəni, ya sualınız varsa sual verin, fikir varsa fikir söyləyin. Biraz öncə, yəni, əvvəldə telefon eləyən bizim soydaşımız gözəl məqamlara toxundu. Yəni, bu məsələ bir araşdırılmalıdır. Yəni, bu həqiqətən, bu o hər şey də gərək, yəni qorxu ilə olmuyor. Aynən cibimizdən çətriyə çatarlar, bizi aparıb idam elərlər filan. Bunlar, əgər bunu gözləsək, o zaman o məmləkətdən məmləkətlik qalmaz. Cəlilabaddan buyurun, təkrar eşidirsiniz. Alo. Alo. Buyurun, bəli. Axşamınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, buyurun. Alo. Səssiz var, səssiz televiziyondan yayılır, buyurun lütfən, bəli. Hə, Cəlilabaddandır, Cəlilabaddan, Azərbaycan Cəlilabaddan. Bəli, bəli, buyurun. Biz bilirsiniz, sizin de verilişin daimi olmasını arzulayırız, daimi olmasını. Evet. Yani ki bu güzel bir verilişdir. Size bir iki, bu İran'da yaşayan bizim Türk kardeşlerimiz var. Bu Türk kardeşlerimizin bazı bir milleti olan Fars'a bu kadar eğilmesi, bu kadar onların bakırdık o kadınlar işendiyle yanaşırdılar, onlara necə zülümlər eləyirdilər. Bir tərəfdən də bizim canımız, qanımız, Qarabağımızı onlar farsların necə kömək eləyirlər, işğal olunub o vaxtı. Bu haqda biraz, bir də Urmiya gölü haqqında xahiş edirəm ki, geniş məlumat verəsizlə. Bilirsiniz necədir, o bizim qədim torpaqlarımızdır, Azərbaycan hamısı türkdür, Cənubi, Şimali Azərbaycan, böyük bir xalqıq. Nə üçün biz bir araya gəlib, bir yumruq şəklində birləşə bilmirik. Bunun səbəbi nədir, bilmirəm, valla. Yenə siz nəsə bir... Amma sizin bu verilişdə biz izləyirik. Çox sağ olun, sizə minnətdaram. Buyurun. Tamam, təşəkkürlər. Çox sağ olasınız. Çox təşəkkür, sağ olasınız. Cəlilabaddan, Təbrizdən buyurun, alo. Cəlan Cəlan Bey. Xoş gördük siz, buyurun. Vaxtınız xeyir. Hər vaxtınız xeyir. Cəlan Bey, mən bir dənə məsələ istəyirdim. Çox Cumhur-i İslami'nin içində dayanmaq lazımdır. Cumhur-i İslami neçə vaxtı imtihanın pəs verib və bəllidir de bunlar nə mənədir. Və mən belə deyim ki, mən ümid edirəm Cumhur-i İslami 100 ildə yaşasın, amma faslara husumətləsin. Yəni, faslar buna layiqdir. Biz özümüzə bir gün ağlamalıyıq. Yoxsa biz, nə bilim, Tehran'da nə baş verdi, filan yerdə Əhməd Xatəmi nə dedi, onlar özləri bilər, desinlər, biz özümüzə bir gün ağlamalıyıq, özümüzün milli hükumət qurmalıyıq, biz işlərimizi özümüz həll eləməliyik. Və əllə Cumhur-i İslamı heç, hətta bu xaricdə oturan faşistləri min rəhmət Cumhur-i İslamiyin büyüncünə, yəni sabah onlar gəlsə iş başına gözümüzün qabağındadır. Bunlardan çox bətər olacaq Azərbaycana. Yəni, bir söz var deyir, Quzulu bağasında qurdu olan şahdan ədalət mərhəmi umma amandır. Zaman indi başqa zamandır. İndi bir gələk özümüzə bir gün ağlayaq. Bunlardan bizə, faslardan bizə bir xeyir olmaz. Elə belə də görürəm, bugün Farsın opozisyonun başçıları Musabidir, Kərbubudur. Bir ömür cinayət ediblər. Bir ömür millətlərin haqqını yeyiblər. Bugün faslar çubuların dalısından. Bəllidir bunların gələcəyimiz nə olur? Əgər biz çubuların dalına Cumhur-i İslami hər nə dələt edir eləsin. Bizim ondan işimiz yoxdur. Biz özümüzə bir gün ağlamalıyıq. Mən təşəkkür edirəm, vaxt edirəm. Sağ olasın, çox təşəkkür zəng elədiniz, minnətdaram sizə. Buyurun, Zəncan. Zəncandan buyurun. Buyurun, Zəncan buyurun, alo.
Zəncəni mən burada holda qoyuram. Kəsilməyib, əgər hər halda bəlkə telefonun arxasında deyil. Tehrandan buyurun, alo. Tehran, buyurun, alo. Alo, Tehrandan buyurun, alo. Sanıram bizim telefonda bəlkə bir işgal var, bilmirəm. Yəni, yenə də biz telefonlarımız, hər halda bir çox telefonlarımız kəsildi. Xətlərdə də problem ola bilər, amma davamlı telefonlarımız da gəlir, kəsilir. Yenə də cəhd göstərim, biz bilirik. Yəni, orada nümrələri bilirsiniz də, həmən bloka qoyurlar ki, ki, hələ bura çətin əlaqə yarada bilsinlər. Amma yenə yolları çoxdur, kartlarla, filanlardan imkanlar çoxdur ki, eləyə bilərsiniz, əlaqələr qurarsınız. Sizin fikirləriniz daha önəmlidir. Buyurun, Tehran, digər bir telefonu dinləyək. Alo. Tehran, alo. Tehrandan buyurun, alo. Tehrandan eşidirsinizsə məni, buyurun, alo. Xətlərdə sanıram bəli bir problem yaşamaq deyil. Hər halda Efrat ağa onu həll eləyə bilsə, bizdik olsa yəni həll eləmək lazımdır. Əgər bizdik olmasa ki, hər halda bizim seyircilərimiz səhv eləsin, bağışlasın ki, bizdən asılı olmayan bəzi məsələlər də olur. Bu soydaşımız dedi ki, bizim öz məsələmiz, bizim İran məsələsi bizim məsələmiz deyil. Amma biz İran çərçivəsində yer. Haqlısınız, yəni bizim o mərhələyə çatmaq üçün bunları biz addamalıyıq. Yəni İranın daxilində nələr baş verir. Yəni bu İranın qanun işləyir, pis, yaxşı. Dövlət başçısı nə deyir, nə danışır, yəni hamısının təsiri var. Bunları bilmək lazımdır. Yəni bunları bilmədən biz yəni öz başımıza tutalım məsələn, hə, getdik, özümüz üçün bir çərçivə yaratdıq və biz ancaq Azərbaycan məsələsi ilə məşğuluq, nə iş görə bilərik? Bunları bilməliyik, bunların siyasətləri nədir? İmum İran məsələsi nədir? Nə istəyirlər? Millətin istəkləri nədir? Bunlar önəmli məsələdir. Amma haqlısınız, əgər günü bizdik də olsa, günü sabahları Azərbaycanın güneyin istiqlaliyyətini elan elərik və orada da bütün məsələlərimizi özümüz qısa bir zamanda da həll edərik. Amma elə deyil. Məsələ o qədər, yəni bizim düşündüyümüz kimi asan deyil. Zəncandan buyurun, bir də yoxlayaq. Zəncan, alo. Zəncan, buyurun, alo. Eşidirsiniz? Zəncandan eşidirsiniz? Bilmirəm, efir otağı mümkünsə kontrol edin. Bəlkə efirlə telefonun linası bağlıdır. Bəlkə o da ola bilər. Əgər elə deyilsə, hər halda, bəli, o cür deyil. O zaman efir otağından bildirilər ki, problem telefon eləyənlərdəndir. Bəli, oradan, İrandandır. İki xəttə problem var. Yenə də cəhd göstərin. Yəni, mən yenə təkrar edirəm bu məsələ ki, biraz Cəlilabaddan bizim soydaşımız toxundu ki, Urumgöl haqqında bilgilər istəyirlər. Bizim vaxtaşı Urumgöl ilə bağlı verilişlərimiz olur, söhbətlərimiz olur, mütəxəssislərimiz gəlir, daha danışır və onun səbəbləri haqqında da kifayət qədər bilgilər vermişik. Binabı yoxlayaq. Binabdan buyurun, alo. Alo, salam. Salam, xoş gördük siz. Bəli, buyurun. Yaşasın Azərbaycan. Təşəkkürlər, buyurun. Biz istəyirik, Cavad bəy, bu bənamədən soruşaq ki, bu bizim bir Azərimizdə bir dənə quruq təşkil veriləcək ki, bir dənə bunların qabağında duraq ya yox. Yəni, kimin qabağında durmaq? Bu, İran hükumətinin qabağında. Aha, başa düşdüm sizi, bəli. Bəli. Və bu satqın bu tühlər ki, var bəzi yerdə, biz neynəməliyik? Aydın, çox təşəkkür edirəm, zəng elədiniz. Sağ olasın. Təbrizdən buyurun. Alo, salam. Buyurun, bəli. Salam, xoş gördük. Yorulma. Sağ olasın. Mən bir şeyə də qatılıram bu arada. Buyurun, bəli, buyurun. Alo, təsir gəlir. Gəlir, bəli, buyurun. Ya, Cavad bəy, mən nədən ki, biz qorxuruq, deyirək, qorxuruq, məsələn, saqımıza, yox, tipimizə qorxuruq. Biz elə işimizi görürük, əvvəlallah. Biz elə işimizi görürük. Biz qorxmuruq. İntihazət deyirəm ki, bu dəlillər qoyurlar, bizim cavanlarımızı qoymurlar. Yox, yox, mən də, bəli, siz elə dediniz, mən də dedim. Ona görə mən deyirəm. Bəli, doğrudur. Mən dedim ki, yəni ondan qorxmaq lazım deyil. Qorxmaqları sən işkəndə verirlər. Biz qorxmuruq. Biz elə işimizi görürük Allahın köməkliyinə.
Ben de 40 yıldır, 40 daha gelip babası vuruyorlar. Asaplar mı koştu bu vaktan? Ben hemen tersinden mi çemti dalıya? Yok, kokmuyoruz biz. Biz kokmuyoruz. İntihası bizden o menzurun budur. Şey diyen ya bu aslağı koyarlar bize. Bana desin ne? Sen tık Azerbaycan'dan ötür. Sözü de. Geç orada tarazına ben sözümü diyelim. Geçelim orada tarazına diyelim. Cemaatistin de bana alsın. Boynuma bir daha salarlar. Bu da tenis miyiz? Ben tarazında salarım. Ben geçelim orada tarazından özüm asarım. Mesele burasındadır. Aydın ben. Sağ olun, çox təşəkkür edirəm. Bəli, çox təşəkkür edirəm. Sizin fikriniz aydındır və suitafamın da qətiyyən olmasının. Sadəcə mən də dedim ki, o cür ki, o usuldan, üslubdan istifadə edir rejim. Siz deyirsiniz ki, bəli, qorxu ondandır ki, gətirib triyək atalar, deyərlər ki, bu triyək üstündə tutulub aparıb idam eləyərlər. Mən də dedim ki, ona görə, buna görə əgər qərar olsa, belə hamı o cür düşünə fikirləşə də, onda gərək oturub baxasan. Onun üçün ondan da qorxmaq lazımdır. Onu bir nəfər, iki nəfər eləyə bilər. Sonra olacaqlar. Yəni o elə asan işdir, o rahat işdir. Yəni onu gətirələr millətin, yəni vətən uğrunda mübarizi gətirib triyək üstündə nəsə eləyələr. Elə də sadə deyil, o cür də düşünməyin. Elə bunlar nə istəyir eləyə bilər. Bunlar Azərbaycanı görüb. Bunlar bilirlər ki, Azərbaycan millətinin iradəsi ilə bugün hakimiyyətdədirlər. 2500 illik şah sülaləsini yəni məhv elədi. 35 il bundan qabaq bünövrəsini söktü dağıtdı. Həmin Azərbaycan idi. Bunları onlardan da pis eləli o Azərbaycan. Və vaxtı var və onu edəcək də. Buna bizim şübhəmiz yox. Ərdəbildən eşidək. Buyurun, alo. Buyurun, Ərdəbildən, alo. Ərdəbildən, buyurun, eşidirik, alo. Ərdəbil 3-cü xəttdən səs gəlmədi. 4-cü xətt yox, Ərdəbil. Ərdəbil, bəli. Sizin səsiniz indi bu dəqiqə yayılır televiziyonda. Əvvəldən buyurun sözü deyin. Buyurun. Salamlarım. Fərat sizə salamlarım. Günah televiziyonda işləyənləri. O Urmiya Cəlləbaddan zəng vuran qardaşıma da sağ olsun deyirəm ki, Urmiyanın gözünün morizində dedi. O bir də mərsiyaxanlar var. Deyir ki, şeydir, Əbəlfəzin qolun kəsdilər Fəratda. Nə üstündə? Su üstündə. Çünki şimri gəldi, kəsdi suyun üstündə. Bunlar özləri şimridən pisdir. Gəliblər Urmiyə, Urumu gölünə, axan suların hamısının qabağını kəsdilər. Bu misal, bilmirəm niyə yatıblar, nə üçün yatıblar. Bu hesab eləsəz, Urumu gölü bir dənə Əbəlfəz. Əbəlfəzin qollarını kəsdilər, əlan ölür. Buna kim cavab verəcək? Şəhərdarının boynu yoğun, Urumunun boynu yoğun şəhərdarı. Məmləkətin satır, torpağın satır. Üz istəyirəm, namusun satdı onunla yaxdıdır. Bilmirəm millət niyə yatıb. Kimə deyəcək dərdimizi? Allaha deyək. Allah belə bir kar olub da. Və eşitmir. Bundan sonra mənim sözüm yoxdur. Sağ olun, təşəkkür. Çox təşəkkür zəng elədi, sağ olasınız. Buyurun, Ərdəbil görək. Ərdəbil birinci, üçüncü xəttdən eşidir. Alo, Ərdəbildən buyurun. Səs getmir. Muğandan buyurun eşidək. Alo. Muğandan eşidirsiniz məni. Alo. Muğandan eşidirsiniz. Alo. Bəli. Muğandan da eşidilmir. Ərdəbildən buyurun. Alo. Bəli, Ərdəbil xətti də sanıram kəsildi. Culfanı yoxlayaq. Culfadan buyurun, alo. Culfadan buyurun, eşidirsiniz, alo. Alo, alo. Bəli, buyurun, səssiz gəlir, buyurun. Cavadbay gəlir. Buyurun, Cavaddır efirdə bugün. Buyurun, bəli. Cavadbay gəlir. Bəli, özüm mən, buyurun. Salam aleyküm. Aleyküm salam. Hoş geldin. Sağ olasın. Ben de ona kaybolmuşum. Alo. Alo. Buyurun ben eşidirəm sizi. Buyurun. Ben de ona kaybolmuşum. Bəli buyurun. Yüz akıttı. Yüz köylüler akı bu kaşların elinde bir dəst olacağı. Yüz şerah şerah yüz köylüler. Yüz Azerbaycanlılar. Yeni günümüzə gələ, tuşu
Ne vaxt bu xəstəri beynindən aparaq? Bu axıntağı bizim qanımızı tutdu şişirə. Bunu əlindəmiz veriliyor. Bəli. Alo. Bəli, bəli, buyurunuz. Buyurun, sözlü deyin. Duruz bu malların əlində pezdik. Çağına kaldık daha. Ne ölümümüzden korkuyoruz Azerbaycanlılar? Ne indi malımızdan korkuyoruz? Böyle güzel bir püskübanı yoktu ki. Düşerizim damağımıza biz de onu kalırsınca. Öz işlerimizi görüyoruz. Ne zannetmeyin. Çok izlikalık istiyorum sizden. Güzel söyleyin. Sizin ne radyo televizyonunuzdan da çok istifade ediyoruz. Allah sizi bile çok s**lasın. Kudafiz. Təşəkkür edirəm. Çox sağ olasınız. Lütf elədiniz, zəng elədiniz və haqlısınız. Hər halda görürsünüz. Bu da bizim, yəni, hər halda səsindən də bəllidir ki, axsaqqaldır. Vəziyyətdən, şəraitdən narazı. Bütün Azərbaycan əsəbi narahat. Yəni, indiki durumdan, bu rejimdən, bu hakimiyyətdən. Bunun ayrı bir yolu da yoxdur. Yəni, bunun... Güneydən buyurun. Alo. Güneydən buyurun, alın. Bəli, səssiz gəlir, buyurun. Buyurun, bəli, buyurun, eşidirik. Alo, salam. Salam bizdən, buyurun. Sildim danışamı, Əhməd bəyin. Siz efirdə, bəli, səssiz yayılır, buyurun, danışın. Əhməd bəy, salam, yorulmayaz. Buyurun, Cavad efirdə, buyurun, mən eşidirəm sizi. Salam, Əhməd bəy, yorulmayaz. Buyurun, sağ olun, buyurun. Axşamınız xeyir olsun. Alıcaq sizdəmizin. Sağ ol, təşəkkür. Buyurun. Əhməd bəy, başlayın. Mən bugün o mozunu bilmədim, bu bərnamızın mozusu nə mənədir. Bəli, o zaman... Duyalımın ta... Bəli. Sən. Buyurun, hə, sözünüz varsa buyurun. Mövzunu bilmirsinizsə, ayrı bir sözünüz varsa buyurun. Əhməd bəy, onu valla sizin deyəm ki, ələn bunlar, məsələn, o danışırlar, uşaq olsun filan olsun. Mən bunlar dördümüz uşağa Əsən dəhtərsəbimə verimlə. Bəl. Alo. Bəl. Hər halda aydındır sizin fikriniz ki, Xaməniyin bir fitvası var ki, çox uşaqlıq, yəni qadınlar çox da olsun, ailədə uşaqlar çox alsın və ona işarə elədi bu dostumuz. Bu gündə verilişimizə baxa bilməyib. Buyurun, Cüneydən digər telefon qəbul eləyək, alo. Alo. Buyurun, bəli, eşidirəm. Bəli, buyurun. Hər vaxtın xeyir olsun. Hər vaxtın xeyir. Evet, mən Cüneydən zəngi açmışam. Bir gün bir dənə bir doğum sözü bəyək edirdim, doğum arzı bilədiyim bir də diyaq, bu xeyir də var. Bunu istedim, deyəm ki, bunun mən özüm yat belə də o əvvəl əldən eşitmişəm, ha, yat belə o birinci əldən eşitmişəm ki, deyir ki, seviyyə hər kəsin yolu var. Və bilməyən bir sahədən bəhsizdə hər gün elə 15 milyon pul verirlər. Özü də o bir ay içində ki, gedəcəkdə onun qabaqdan pulunu verirlər, sonra yoldurlar. İkinci sadəsdən bir əxtür inşallah ki, Rəsul Xətibi nəyəsələr, bizim ümidimiz oranın yaxşı olmasınadır. Amma Urmu da bu kütlərin işəyə çıxmağına. Mənim ağrım kəsən, ha, mənim ağrım kəsən budur ki, Biz elə bu şirkətdən istifadə edirdik. Elə qarışırdıq bu kütlərə. Bəlkə bir işləri görə biləydik. Yenə onlar heç olmasa o, yəni çırıqqanı onlar qızmışdılar. Onların əlində olmuş olsaydı sözümüzü götürəydik. Hər vaxtı xeyir olsun. Sağ olun, çox təşəkkür edirəm. Zəncan Binabdan buyurun. Növbə ilə mən qoşmaq istəyirəm. Binabdan buyurun, alo. Alo. Binab, Bonab, alo. Bəli, yenə də səs gəlmədi. Zəncan, əgər səs gəlirsə, Zəncandan eşidək. Alo. Zəncan, eşidirsiniz? Bugün biz bu problemi yaşayırıq. Çox təəssüflər olsun. Əhəri yoxlayaq. Əhərdən, alo. Əhərdən, eşidirsiniz? Alo. Ərdəbildən zəng vururam. Ərdəbildən zəng vururam. Ərdəbildən, buyurun bəli. Bura əhər yazıblar, ona Ərdəbildən, buyurun bəli. Buyurun, xoş gördük sizi.
Ben istiyorsan kulağıma diyeceğim, sen televizyona diyorsan ben istiyorum. Siz televizyondasınız, televizyondan yayılır sesiniz, buyurun. Evet, televizyondayım, ben televizyondan biraz fatura taktım. İstiyorum ben sana sual soracağım, sen televizyonda diyorsan... O zaman, ha, o zaman eğer siz benim ayrıca özümle danışmak istiyorsunuz. Bəli, ayrıca danışmak. O zaman bəli, veriliş qutarandan sonra təhkil... Bəli, mən bilmirəm, əgər mənlə danışmaq istəyirsiniz, veriliş qutarandan sonra təkrar zəng edin, danışaq. Yəni, verilişdən sonra. Buyurun, növbəti telefon, bilmirəm, haradır? Alo, salam aleykum. Salam, xoş gördük sizi. Halınız yaxşıdır. Sağ ol, təşəkkürlər, çox sağ ol, buyurun. Çox təşəkkür edirəm. Əvvələn o ağa ki, deyir ki, bu farsları yer üzündən adına görə, belə kuz, ufaq söz danışırlar. Bu cürdür ki, əlan biz heç kəs, özü də verişsizdə deyiriz, heç kəs heç nə adı silə bilməz. Ancaq hamıya məlumdur ki, nə qədər zor olay, nə qədər fişar olay, nə qədər fişarlı, bunu hamı bilir. Bəs, cavad ağa, bunlar ki, deyirlər bu sözləri, bunları boşlayarlar. Azadlıq alınar, verilməz ki, əgər dualasan, uşaq sözü niyə danışırsan? Bir hərəkətin olsun. Hərəkətin olmayan surətdə bu məlumdur da onlar zor gələcək. Məlumdur zor gələcək. Hasan gedib sən həqqi işləyirsən, bir millətə dad eləyirsən. Əlhəmdullah Günas TV təxş eləyir ondan sonra. Neçə dənə televizyonlar puşeş verir. Mərdum fəqət ki, kudəkanə söz. Farslar, baba farsı ne edirsən? Öz həqqi var cinan. Öz həqqi var cinan. Əlhəm heç birində cürət eləyib bir söz deyə bilməyirlər. Nədən qorxuysan? Əgər vaqi şəhadət Həzrət Əli onu deyib, hər kəs həqqinin üstündə ölsə bunlar deyən deyir. Bunlar özlərinin, öz nəfillərinə şəhadəti dadı, dad veriblər. Yoxsa şəhid odur ki, öz həqqin istəyir. Və sən həqqi istəyənməyəsən, bir seyri ölə deyəsən, ondan qorxaysan, əgər 5 nəfər ölməsə, 10 nəfər dirilməz. Sən ki, biləyəsən bu zülmü. Uşaqdan böyükə hamı bilir. Bəli, qorxusundan eşləsdirmir. Baba, bu sözləri danışmayın. Bir həqqüzə görə bir hərəkət edirik. Ay, mərdum, hərəkət edirik. Hasanadan zülm altında qalacaq. İstəyirsiniz, nə ola? Çox məmnun. Sağ olasınız, mən təşəkkür edirəm, zəng elədiniz. 3 telefonumuz var, daha telefon qəbul etməyək. Görək, əgər növbə ilə imkan olsa, haradır? Gərgər ola bilər, bəlkə səhv yazılıb, bilmirəm. Alo? Alo, Gərgərdən buyurun. Əlo, yorulmuyorsunuz. Çox təşəkkür, çox sağ olun, buyurun. Mən Tərimuqda... Buyurun, bəli, buyurun. Alo, yorulmuyorsunuz. Sağ olun, buyurun. Mən Tərimuqdan zəhvirmişəm. Deyirəm ki, bu rəyasətindən danışırlar, Urmu Gölündə. Çayır oymaq, aha, bəli. Buyurun, bəli. Deyikat bizim bu çağırmaqdan da danışmırlar. Bizim ələn burada 80 dəsət ahənimiz var. Seçirlə, aparırlar bənlərə basa, ilama, bıdı bu birlərə, Tehrana, İsfahana, mis üçün günü aparırlar hamısını. Hiç onlardan demirlər. Deyikat olmaz deyirlər. O da bir müşküldür də. Təbii ki, ondan da biz zamanında, vaxtında çox danışmışıq. Buyurun, bəli, buyurun, davam edin. Bəli, ələn... Alo. Bəli, təəssüflə sizin də xət kəsildi. İki xət qaldı. Mazəndərandan, buyurun, alo. Mazəndərandan, buyurun, eşidirsiniz. Bəli, təəssüflə sizdə səs alınmadı. Kərəci yoxlayaq, Kərəci. Alo. Alo. Buyurun, bəli. Mən Kərəcdən zəngirəm. Xoş gördük sizi, buyurun. Ankeviz yaxşıdır. Sağ olasın. Mən xidmətinizə ərz edeyim ki, bir seri Azərbaycandan dururlar, gəlirlər bura. Farsı başarırlar danışmağa. Türkü də öz yadlarından çıxarırlar. Türkü demirlər, öz dillərində danışmırlar. Türkünün də abrasını aparırlar. Sən Türk balasısan, türkü danışırsan, qoy iftihar olsun. Amma danışmırlar, öz dillərin, öz məzhəbin, öz rişəsin atır. Danır. Demir ki, baba, mən gələk hər yerdən türkü danışam, türkü paydar eləyəm. Alo.
Bəli, bəli, buyurun. Alo, səsim gəlir? Gəlir, bəli, buyurun, davam edin. Mən burada Kərəcdə taşıdı varam. Çünki burada hər yerdə biləm, görəndə və sən Azərbaycandan durula gəlirlər bura yer. Amma mən o ki, görürəm ki, bir dənə farsı, farsla mən türkü danışaram. Aha, sən mənim dilimi danışa. Sən də mənim dilimi danışa, düz deyirsin. Amma mütəssifanə gəlin oradan burada, məndən bu qədər xudansın. Təşəkkür edirəm. Çox sağ olun və mən təşəkkür edirəm hər kəsə. Bu günləri telefon açdı studiyamıza, zəng elədi. Verilişimizin də sonudur. Sadəcə bir-iki suallar oldu. Sanıram çox qısa mən cavab vermək istərdim ki, yəni bu hökumətlə nə etmək lazımdır? Bu hökumət üçün bir təşkilatlanmaq lazımdır. Bu təşkilatlanma üzərində dəfələrlə söhbət gedir. Bu təşkilatın mərkəzi mənbəyi ilə Güney Azərbaycandır. Və mən onu əlavə edə bilərəm ki, yəni ümumi bu sualların içində elə ümumi toxunmaq istəyirəm ki, bizim məsələmiz təbii ki, ayrıdır. Yəni Azərbaycan, Güney Azərbaycanın məsələsi İran məsələsindən ayrıdır. Amma ona o toxunub, əsrlər boyu zaman keçdikcə toxunub bir-birinə. Çalışıblar insanlar bir-birinə, hökumət, nə bilim, nə, sistem. Yəni bu mərkəzdən idarə olunur. Azərbaycan da mərkəzdən idarə olunur. Azərbaycana ləşkərkeş eləyəndə Təbriz fərman vermir, Tehran fərman verir. O Tehranda nələr danışılır, nələr deyilir, onları biz bilməliyik. Bugün Xatəminin o danışmalarını da biz bilməliyik nə deyir. Ruhaninin danışmalarını biz bilməliyik nə deyir. Həmin ruhanidir, bu günləri sekulardan danışır. Mən bayaqları qeyd elədim. Özün şey, ruhanin dedici, dini dövlət əlinə vermək olmaz. Bu birbaşa sekular sistemindən söhbət eləməkdir. Yəni, din dövlətdən fərqli olmalıdır. Dinə alimlər deyir, yanaşmalıdır. Alimlər məsləhət verməlidir. Dövlət icazə verin, dövlət ayrı öz fəaliyyətini eləsin. Bunu bu ruhani, yəni həmin ruhanidir ki, bu sistemi qurub. Yəni, bu sekular sisteminin əleyhinədir. Bunu bu günlər o deyirsə, biz bilməliyik. Bunun arxasında nələr dayanır? Niyə bu sözü bu günləri deyir? Biz bilirik ki, yalan danışır, yalan deyir. Mən verilişin əvvəlində dedim, indi yenidən dönmək istəmirəm. Əgər təkrarına baxsalar, baxa bilərlər. Yəni, bu ölkədə nələr baş verir, onları biz bilməliyik. Və Azərbaycan məsələsində Azərbaycanın taleyini, Azərbaycanın müqəddəratını Azərbaycan özü həll edəcək. Azərbaycanın min bir problemi var. Azərbaycan əsirdir. Bu günləri bir İran dövlətinin əlində əsirdir. O dedi, bəyək o Ağa oradan söhbət elədi ki, Urmu gölündən danışırsınız, amma dəmiri daşıyırlar, Kirmanın bu süngünün misini Kirmana daşıyırlar, ondan demirsiniz. Yəni, görürsünüz, millət dərdi bilir. Millət bilir ki, Azərbaycanı talan eləyirlər. Qarabağ məsələsində gəldikdə o soydaşımız, Qarabağ bizim ümummilli məsələmizdir. Qarabağ təkcə Quzey Azərbaycanın problemi deyil. Qarabağ həm də Güney Azərbaycanın məsələsidir. Qarabağ Azərbaycanın ayrılmaz hissəsidir, ayrılmaz torpağıdır. Amma Qarabağın vəziyyəti, Qarabağın bugünkü durumunu, Azərbaycanın bugünkü dövləti, yəni 20 neçə ildir müzakirə gedir. Belə müzakirə olmaz. Bunun problemini Azərbaycanın bugünkü hakimiyyətində axtarmaq lazımdır ki, niyə bu durğunluq var? Azərbaycan hakimiyyəti, Azərbaycanın başında duran əgər Qarabağın azadlığı ilə bağlı fərman imzalasa, fərman versə, oradan, Quzeydən daha çox Güneydən ora səfərbər olub tökülüb, yəni oranı həll edərlər. O istisnasız ki, o bizim birgə məsələmizdir. Necə ki, Urmu gölü sizi ilgiləndirir. Urmu gölünün quruması ilə bağlı, bəli, Qarabağ məsələsi də bizim ilgimizdədir. Bizim problemimizdir, bizim məsələmizdir. Və bu məsələ də təbii ki, istər-istəməz indi öz həllinə baxsa tapacaq. Buna şübhə yox. Mən təşəkkür edirəm hər kəsə. Verilişimiz burada sona çatır. Xəbər vaxtıdır. Xəbərlə baş-başa buraxıram. Yenə də növbəti verilişdə sizinlə görüşəcəyik. Sağ salamat qalın. Həmişə şad qalın. Hələlik.